Salam hörmətli kanal izleyicilerim, kanalımıza hoş gelmişsiniz. Sizi güzel bir evle tanış edeceğim. Lazımlı evdir, demek olar ki 3 otaqdır. Bir tam 03 zot torpaq sahasında dikilib. Yer Zabrat kəsəbəsində yerleşir. 118 nömrəli marşrutun əstavqasındadır. Evi sizə təqdim edeyim. Görünüşü belədir. Həyəti tam etdaşla döşənmişdir. Əkin üçün yer qoyulub. Arxasında yer var. Evin podvalı var. Bir maşınlıq həyətdir. İki maşın girer məncə də. Kürsürüdür. Suyu, qaz ışığı da həmidir. Kalidor. Deməli, bu evdə bir dənə aboy işi qalıb, tamamlanıb verilə də bilər, belə də verilə bilər. Yəni evin zalıdır. Qurumasını gözlənir. Evin mətbəxidir. Sağda bir yataq otağı yerləşir. Normal ölçülər var. Sən üzəri başladı. Evin qiyməti 43 min əzindir. İkinci yataq otağıdır. İki otaq, bir zal, mətbəx. Sən üzəri evin içərisində si sistemi kombi qoşadaşına dikilmişdir. Təcili satılır. Real alıcı indirim olunacaqdır. 43 min manata deyilir, indirim olunacaq. Satılır.